Ər və arvad arasında nikah müqaviləsi yoxdursa, onların ümumi əmlakının bölünməsi zamanı bu əmlaklardakı paylar bərabər hesab edilir. Lakin ayrı-ayrı müstəsna hallarda məhkəmə yetkinlik yaşına çatmayan uşaqların mənafeyini, o cümlədən ər və arvadın birinin üzvsüz səbəbdən gəlir əldə etmədiyini və ya birgə mülkiyyətin ailənin mənafeyinə zidd olaraq sərf etdiyi hallarda onların birgə mülkiyyətinin bölünməsi zamanı payları bərabər bölməyə bilər. Eyni zamanda da diqqətə çatdırmaq lazımdır ki, nikah pozulduqda ər-arvadın ümumi əmlakının bölünməsi haqqında onların tələbinə 3 illik iddia müddəti tətbiq olunur.